Hamısı sənindir deyirəm. Yavaş ye deyirəm, dalınca deyirəm, qaçan yoxdur deyirəm. Başa düşürsən nə deyirəm? Azərbaycanca danışıram, bir də boğazımda qalıb çetiyəcək. Deyirəm az ye deyirəm. Sudan, bunu sən orada danış gəlirəm, yaxşı? Ekrana görsən mə, söhbət elə, deyirəm qızlar deyirmişsiniz. Deyirəm, yəndiriz. Deyirəm, mamamı çox istəyirsiniz. Mamam çox istəyirsiniz. Danış. Şuraya geldim. Hı? Köpek olsun öyle. Köpek olanın kızı. Rüyayı düştü. Seme kızı Seme.